Bu videonu çəkirəm təbiəti sevənlər üçün, pivəni sevənlər üçün. Bax, sizin duzla işdiqibiz həmən o fıstışqa deyilər ki, ağacı bax, böyle olur. Hamının pivənə sevə-sevə işdiqi. Gilə meyvə deyim. Nə deyim buna yani mən? Botanik olmadığıma görə məni qınamazlar. Ancaq çox yəqin nadir adam. Bu. Yani bu yer fıstığı yox ha. İminnavoy fıstiyaşka deyilən şey. Fıstiyaşka deyilən meyvə. Bax belə olur. Qurban olum Allaha. Allahın yaratdıqlarının hamısı gözəl olduğu kimi bu da gözəllik nümunəsidir. Bir də bu videonu ithaf edirəm Qarayev Süleymana ona görə ki bu ağacları o vaxtı əkəndə demişdi ki Allah qoysa bu ağaclar böyüksün var getirsin nəfis yaşqa pul verməyəcək dəri belə ağacdan yiyəcək. Hər şey öz yerindədir Süleyman. Gördüyün kimi 10 il keçib ağaclar da böyüyüb. Bir dənə sən yoxsan. Dost kimi yerin görmür.